səhvlər nədən olur? Kim verir mənə? Belə dəyanılır, belə. Bu, ilk öncə işləyənlərin səhvidir. Bu səhvdir. Kim bir xəttin üzərində, ayaqları bir xəttin üzərində, sanki bir ipin üzərində gedirik. Duruşu saxlayırıq, duruş həmişə beynində qalmalı. Bədənin forması, mərkəz, əllər, diz, ayaq, bu ümumilikdə duruş. Duruş deyəndə nəzərdə tutmayın ki, düz dayanmışam da, diz qatdanlı, belim düz, düz dayanmışam. Mərkəz, mərkəzdə düz dayanmışam. Bəs əllər, əllər belədir, belədir. Belədir, amma bir səhvlərdir. Aydınlıdır. Sonra mərkəzlə qabağa gəlir. Sinə, sin oynamır. Al, qabağa. Sadəcə ayaqlar dəyişdir. Aysa, ayaqlar. Kəmərdən aşağı dizsə, işləyir. Bədən yerində. Sağ durur. Sağ nə oldu? Mil. Yazımızda sağ. Sağ, mil. Ayumi aşı, maya, yəni qabağa, həzir. Bu olaraq maqqədir, maqqədir, rahat sərbəsdir. Səhərdə bir problem olan, bütün səhərdə əməliyyat olunan belə hücrasının təziki, şəkəri, sınırlı, Yaxşıdır qovulur.